Salam, hər vaxtınız xeyir olsun, dəyərli izləyicilər. Bizim bugünkü mövzumuz passivnye ili stradatelnye priyastiya. Bu bizim bu mövzuda olan ikinci dərsimizdir. Birinci dərsimiz aktiv priyastiyalar idi. Əgər baxmamısınızsa, mən bu videonun altında linki yerləşdirəcəm. Və beləliklə keçirik dərsimizə. Aktiv feili sifətlərdə olduğu kimi, passiv feili sifətlərdə də həm indiki zaman, həm də keçmiş zaman var. Amma fərq nədən ibarətdir? E, passiv feili sifətlər, yəni причастие, пассивный причастие yaranır, ancaq rus dilində buna deyilir: приходные глаголы. Yəni Ə, hansı feillər ki nəyi sualına cavab verir. Həmin feillərdən yaranır. Yəni həmin feili biz əgər təsirli halda, yəni vinitini padyejda heç bir prelokus işlədə bilirsə bu feil sayılır ə, biri khodla qlaqol. Məsələn, məsələn yazmaq nəyi yazmaq. Oxumaq nəyi oxumaq. Bir də var deyirəm ki, oturmaq, oturmaq nəyi demək olmur дыхать, отдыхать, динцальмак, nəyi demək olmur. Deməli bunlar neperexodnaya qlaqollardı. Bu neperexodnaya qlaqollardan yaranmır passiv priyastiyalar. Və eyni zamanda vazvratnaya qlaqollar var ki, qaydış ə, feilləri onlardan da yaranmır, hansı ki, siyah hissəciyi ilə düzəlir. Deməli biz əgər feldə sə hissəciyini də görürüksə, deməli ondan passiv priçastiya düzəldə bilmərik. Deməli baxırıq ilk sözümüzə, "lubit" feili. Priçastiya düzəltmək üçün, passiv priçastiya düzəltmək üçün biz "lubit" feilini birinci şəxsin cəmində və indiki zamanda işlədirik. Əgər xatırlayırsınızsa, aktiv priçastiyada biz indiki zamanda işlədirdik üçüncü şəxsin cəmində. Пассиве də isə birinci şəxsin cəmində olur: мы любим. Və bunun da sonuna biz artırırıq окончаниеni. Deməli, любимый, любимая, любимое, любимые. Yəni görürsüz, ismin cinsindən və cəmdə və təkdə olmağından asılı olaraq və bu sözü Hər birimiz eşidirik və bilmirik ki, bu əslində priyatsiyadır. Və ya hətta digər bir fel, organizovat. Biz artıq bilirik ki, ova, əgər varsa, feldə onu biz birinci şəxsdə demirik. Olur, m-ı organizoyem. Və priyatsiya düzəldəndə də olur. Organizoyemı, organizoyemaya, organizoyemaya və orqanizuyumıyə. Bundan başqa, prodavat feili. Burada da bir ə, istisna var. Ava biz görürüksə, ava-nı da demirik birinci şəxsdə. Deməli, olur m prodayom. Buna baxmayaraq, ə, bu organizovat feili kimi deyil. Burada biz pričastyanı düzəldəndə ava hissəciyinə saxlayırıq. Olur prodavayemiy продавае моя, продавае мое, продавае мые. Яне давать felinin qarşısına istənilən pristavkanı qoysaq, bütün priyastiyaları bu formada düzəldəcəyik. Və bu indiki zamana aid olan passiv feli sifətləri idi və gördüyünüz kimi hamısını NS və feillərdən yaratdıq. İndi də baxırıq keçmiş zamana. Keçmiş zamandaki feili, passiv feili, sifəti biz ə, demək olar ki, ancaq SV feillərdən düzəldirik. Nə SV feillərdən də mümkündür, dərsin sonunda mən ona qeyd edəcəm hansı feillərdə olur. Deməli ilk sözə baxırıq. Pokazat feili. Aktiv priyčastiada biz necə Ə, keçmiş zamanda biz yaradanda işlədirdik üçüncü şəxsin təkində passiv pričasiyanın da yaradanda üçüncü şəxsin təkində eyni ilə keçmiş zamanda işlədirik. Sadəcə şəkilçilər fərqlidir. Olur pokazat on pokazal. Olur pokazaniy. Pokazannaya, pokazannoye, pokazannoye. Veyahu ta увидеть он увидел увиденный увиденная увиденное увиденные по bizim qaydamızdır indi biz bir yerdə çalışma həll eləyəcək birinci söz göndərilmiş bağlama bunu da qeyd etdim aktiv priyatsiya nə idi onu icra edən passiv Pričastiyaysa icra ediləndi. Göndərmiş adam bu aktiv pričastiyadı, göndərilmiş bağlama. Bu isə passiv pričastiyadı. Deməli, pass latifili. On poslal. Olur poslanaya posylka. Poskolsa özü yenə yəni, bağlama, qadın cinsinə aid olduğuna görə poslanaya deyirik. Növbəti sözə baxırıq oxunulan jurnal oxunulan indiki zamandadır. Deməli, çitayt feili NSV feilindən istifadə edəcək. Olur: mı çitayım birinci şəxsin cəmində. Və biz bura sadəcə akanciyanı artıracağıq. Çitayımı jurnal. Jurnal kişi cinsinə aid olduğuna görə akanciyanı da olub ı. Digər söz: yazılmış ərizə Deməli, keçmiş zamandır, olacaq, on, napisal və s və fel götürürük. Napisanə ye zayavleniye. Napisat felini demişkən bu bir qeydi də sizə deyim. Biz dedik ki, NSV feillərdə biz indiki zaman passiv presyatsiyanı yaradırıq. Написать феилинin NSV qarşılığı писатьdir və biz indiki zamanda писать felindən passiv priyastiyanı yarada bilmirik. Olur məsələn, писать мы пишем, olmalıdır пишмый, amma belə bir ə, deyiliş yoxdur. Bunu yadınızda saxlayın ki, писать felindən indiki zaman passiv priyastiyasını yaratmaq olmur. Növbəti söz görülən yol Yenə indiki zamanda, deməli NSV feili götürürük, videt feilini. Və işlədirik birinci şəxsin cəmində. My vidim olur. Видимая дорога. Doroga sözü qadın cinsində, ona görə də окончание-ya ayad. Və yaxud da alınmış eynək. Burda da alınmış keçmiş zamandır. Купить Kup, və покупать feili var. Biz купить götürürük sfele 10 kupil 3-cü şəxsin təkində işlədilir keçmiş zamanda olur kuplinniye açki açki sözü cəmdə olduğuna görə akançaniya i yeddi növbəti söz tərcümə edilmiş mətn yenə keçmiş zamandadır işlədilir pereveste yəni s və feil bu o artıq ə, qeyddir. Bunu qeyd kimi yaddımızda saxlayacağıq. Olur keçmiş zamanda on perivol, amma bu xüsusi istisna fel olduğuna görə biz precasyanı belə yaradırıq. perividionnı tekst. Deməli vesti felinin qarşısında istənilən pristavkanı görsək, burada peri pristavkasıdır. Biz bu formada yaradacağıq. Kök bucu olur vidionnı ведённый, яна переведённый текст. Daha sonra diqqət yetirilmiş səhv. Diqqət yetirmək SV forma заметить. Он заметил. Burada yenə kiridavaniya olur, yəni hərfin dəyişməyi olur. Olur замеченная ошибка. Bunu da yaddımızda saxlayırıq. Digər söz Unudulan mektub. Əslində fikir verirsiniz, unudulan deyirik Azərbaycan dilində də bizə keçmiş zaman kimi gəlir tərcümədə, amma bu rus dilində indiki zaman sayılır. Zabuvat felinin götürürük NSV-ni və işlədirik birinci şəxsin cəmində indiki zamanda. My zabivayem. Olur zabivayem pismo. Pismo sözü orta cinsdir, ona görə də akançenie olur o ye. Əgər biz desək, unudulmuş məktub, onda biz işlədəcəyik zabut feilini və üçüncü şəxsin təkində keçmiş zamanda deyəcəyi on zabıl. Yenə bu feil xüsusi feildir, olacaq zabıtay ye pismo. Yenə yəni, t hərfi ilə düzələcək. Və bunun kimi ekranda görürsüz, bir neçə feillər vardır ki, burada təbii ki, hamısı deyil, amma az saydadır onlar. Bir neçə feillər vardır ki, bu formada yaranır. Və mən ə, demişdim ki, dərsimizin sonunda mən deyəcəm ki, hansı feillərin NSV variantından keçmiş zaman prečestie yaradırıq. Hansı feillər ki, ə, onların NSV versiyasından sadəcə prefikska artırmaqla yaranır SV forması. Məsələn, elə bu gördüyümüz feillərdən götürürük. Atqrıt feili krıt feilinə ot prefiksikası artırmaqla olub. Deməli, həm atqrıtı demək olacaq, həm də krıtı. Düzdür, bu söz çox işlənən bir söz deyil. Daha sonra məsələn, vpit olur. Vpit və olur həm də pitı dans sonra smyt smytyy mytyy görürsüz yəni bu deməkdir ki fel özü var və ona prefiks artıraraq kökü dəyişməyib əgər kökü dəyişməyibsə həmin feilin həm sv həm ns və formasından eyni formada pričastya passiv pričastya keçmiş zamanda yaratmaq mümkündür və yaxud da başqa birini deyim pročetativ feili və četativ feili olur prochitanny keçmiş zamanda və yaxud da chitanniy keçmiş zamanda. Amma xüsusi ilə passiv priyastiyaları biz işlədirik SV formada keçmiş zamanda. Yəni sadəcə olaraq məlumatınız olsun deyə, gələcəkdə qarşınıza çıxa bilər deyə ona görə mən bu mövzuda toxundum. Bununla da bu mövzumuzun sonuna gəldik, çatdıq. Sağ olun, növbəti dərsimizdə görüşənədək.